لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Allahın kömək vədi. Allah Taala vəd verib ki, kim ona kömək etsə, o da ona kömək edəcək. Əgər kimsə Allah üçün çalışıb hərəkət etsə, qələbə ona nəsib olacaq. Belə deyil ki, hər bir nəfərə qələbə verəcəklər. Bir toplum hərəkət etdikdə sözsüz ki, şəhadətlər var, çətinliklər var, əziyyətlər var. Lakin qələbə də var. Allah ona kömək edənə mütləq kömək eləyəcək. Buyurmuşdur ki, kömək edəcəyik və heç kəsin burnundan qan da gəlməyəcək. Xeyr, öldürəcəklər və öldürüləcəklər. Lakin qələbə əldə edəcəklər. Bu Allahın qanunudur. Qanımızın tökülməsindən qorxsaq, pulumuzun və hörmətimizin hədər getməsindən qorxsaq, ailədən ötürü qorxsaq, dostlardan ötürü qorxsaq, öz rifah və rahatlığımızın pozulmasından qorxsaq, işimizi, qazancımızı və mövqeyimizi qorumaq üçün hərəkətdən qalsaq, mülkün və əkin sahəsinin genişlənməsi üçün hərəkətdən qalsaq, daha nə olacağı bəllidir. 10 İmam Hüseyn olsa da, hamısı şəhid ediləcəklər. Necə ki, Əmir Əl-Möminin şəhid edildi. Necə ki, İmam Hüseyn şəhid edildi. Tarixin bir tövsiyəsi. Xüsusilər, xüsusi insanlar qrupu, mənim əzizlərim, görün siz hansı dəstədənsiniz? Əgər xüsusi insanlar qrupundansızsa, şübhəsiz ki, beləsiz. Diqqətinizi toplayın. Mənim sözüm təkcə budur. Əlbəttə, söhbət etdiyimiz mətləb çox ixtisarlı oldu. İki sahədə bu mətləb üzərində işlənməlidir. Biri məsələnin tarixi hissəsidir. Əgər vaxtım olsaydı, özüm bu işi görərdim. Təəssüf ki, bu məsələlərlə məşğul olmaq üçün vaxtım qalmır. Hər halda, həvəskar mütəxəssislər axtarsınlar. Tarixdə olan çoxsaylı nümunələri tapıb qeyd eləsinlər ki, haralarda xüsusi insanlar əməl etməli idilər, amma etmədilər. Bu xüsusi insanların adları nədir? Kimlərdilər? Əgər imkan olsaydı, mən və siz yorulmasaydıq, bu mövzuda onların adları barəsində sizin üçün bir saat danışardım. Çünki yadımdadır.